Bakıda COVID-19 xəstələrinə xidmət göstərən tibb işçilərinin maaşlarına əlavənin verilmə müddəti uzadılıb. Qərarı əsasən Bakı Şəhər Baş Səhiyyə İdarəsinin tabeliyində yaradılmış xüsusi ambulator tibb məntəqələrində yeni növ koronavirus COVID-19 infeksiyasına yoluxmuş xəstələrə ambulator poliklinik yardım göstərən tibb işçilərinin əmək haqlarına müddətli əlavənin verilməsi yanvarın 2-sindən aprelin 2-sinə qədər uzadılıb. Yedi gün xəbərin YouTube kanalına abunə olun. Bundan başqa, həqiqətlərdən daha çox insanın vaxtında xəbər tutması üçün videoları bəyənin və paylaşın.